Bu gün məhkəmə demək olar proses baş tutmadı. Baş tutmamasının əsas səbəbi iki əsas səbəbi vardı. Bir zərər çəkmiş şəxslərdən biri Yasamal rayon icra şöbəsinin icra məmuru Orxan Abdullayevin prosesə gəlməməsi idi. Çünki keçən dəfə prosesdə onun dindirilməsi və eyni zamanda çarpaz dindirilməsi və ona verilən suallarda yarımçıq qalmışdı və məhkəmə növbəti prosesə təxirə salmışdı, o gəlməmişdi. Digər tərəfdən Bəxtiyarın bu gün etirazı vardı. Etirazı ondan ibarətdir ki, o məhkəmədə özünü müdafiə üçün hazırladığı vəsadətlər penitensiyar xidmətinin rəhbərliyi tərəfindən müsadirə olunur və o bunu məhkəmədə qeyd etdi və bu kimi halların aradan qaldırılmasını istədi. Tək Bəxtiyar deyil, artıq bundan neçənci dəfədir ki, belə əhəmiyyətli işlərdə penitensiyar xidməti Bakı İstintaq Təchizxanasının rəhbərliyi şəxsin müdafiə hüququna, yazı pozmalarına, qeydlərinə, hansı ki o qeydlər mahiyyətini ümumiyyətlə onların təftiş etmək, senzuradan keçirtmək ixtiyarı yoxdur. Bu açıq-açıq öz başınalıqdır. Bəxtiyar da bugün qeyd etdi ki, məhkəmə üçün hazırladığı bir neçə vəsadətlər vardı. Həmin vəsadətləri konvoy taboruna təhvil verilən əsnada Bakı İstintaq Təchizxanasının rəhbərliyi tərəfindən müsadirə olunub və ona qaytarılmayıb. Hətta onun qeyd etdi ki, nəinki onun vəsadətləri, dövlət orqanlarına müraciətləri də ümumiyyətlə müsadirə olunur və ünvanına çatılmasına icazə verilmir. Mən bildiyim qədər məhkəmə müşavirədə olanda baş verdi o, yəni fasilə elan olanda baş verdi. Yəni belə şeylər olur, yəni olan şeydir proseslərdə. Qarşı tərəflərdə hər ikisi gərgindir, olan şeylər. Video ilə bir şeydir ki, yəni orada sübutların ardıcıllığı var, ardıcıllığında məhkəmə müəyyən edir. Məhkəmə də o qənaətə gəldi ki, yəni zərər çəkmiş şəxslər tam dindirildikdən sonra və ondan sonra sual yarandıqdan sonra zərər çəkmiş şəxslər dindirilə və təkrar olaraq suallar ünvanlana bilər. Bugün Ağır Cinayətlər Məhkəməsində Bəxtiyar Hacıyevin məhkəmə prosesi keçirilib. Şahidin məhkəməyə gəlməməsi səbəbindən proses təxirə salınaraq mayın 17-sinə təyin olunub. Qeyd edək ki, Bəxtiyar Hacıyevə Cinayət Məcəlləsinin 221.2.2 xuliqanlıq, 289.1 məhkəməyə hörmətsizlik etmə, 192 qanunsuz sahibkarlıq, 193-1 cinayət yolu ilə əldə edilmiş pul vəsaitlərini və ya digər əmlakı leqallaşdırma, 320.1 rəsmi sənəd saxtalaşdırma, 320.2 bilə-bilə saxta sənədlərdən istifadə etmə və 206-cı qaçaqmalçılıq və 213.1-ci vergidən yayılma maddələri ilə ittiham verilib. Hacıyev ittihamları qəbul etmir. Siyasi mühəndis Bəxtiyar Hacıyevin Bakı Ağır Cinayətlər Məhkəməsində növbəti məhkəmə prosesi baş tutdu. Zərər çəkmiş şəxs qismində tanınan Orxan Abdullayev məhkəmə prosesinə gəlməmişdi. Daha əvvəlki prosesdə yarımçıq qaldığına görə deməli ifadə müdafiə tərəfi hesab etdi ki, bu gün icra məmurunun ifadəsinin davamı kimi iş deməli baş tutmalıdır. Amma Bəxtiyar Hacıyevin narahatçılığı var idi, etirazları oldu. O Bakı deməli 3 saylı təzirxanadan məhkəməyə gətirilərkən onun bildirməsinə görə vəsadətləri, yazılı qeydləri zorakılıqla əlindən alınıb təchizxananın rəhbərinin tərəfindən və faktiki Bəxtiyarın müdafiə hüququ kobud sürətdə pozulub. Bir neçə istiqamətdə vəsadətlər hazırlanmışdı. Onlardan biri də medianın, jurnalistlərin prosesdə telefondan, digər texniki vasitələrdən, foto çəkişlərdən istifadə etməsi ilə bağlı idi və təbii prosesə hazırlaşmaq üçün ayrı qeydləri də var idi. Bəxtiyar Hacıyev qeyd edir ki, Ədliyyə Nazirliyinin və Penitensiyar Xidmətinin rəhbərliyinin göstərişi ilə bu hadisə proses başlayıb, deməli bu hadisə başlayıb və bundan sonra hakimlə Bəxtiyar Hacıyevin də arasında deməli mübahisə yarandı. Nədənsə hakim Əli müəllim Bəxtiyar Hacıyevin bütün nitqlərini, bütün fikirlərini kəsməyə çalışıb və Bəxtiyar söylədi ki, hakimə xitabən, Əli müəllimə, göndər balalarını mənim yanıma bir müddət qalsın və görüm yenə də bu fikirdə olacaqsan, yoxsa 17 aydır ki,
mən Bəxtiyar Hacıyev qanunsuz həbsdəyəm və eyni zamanda üzünü dövlət ittihamçısına tutdu Eldar müəllimə ki, sənin baş prokurorun əslində bu qanunsuzlukların elə başında dayanır. Mənim barəmdə cinayət prosesi qanunvericiliyinin tələblərinə tamamilə zidd olaraq növbəti deməli müddətə həbsin müddətini uzatmaqla tam kobud pozuntulara yol verib. Bir sözlə, Bəxtiyar çox bugün məlum səbəblərdən və obyektiv səbəblərdən əsəbi idi. Çünki adamı şərləyiblər, qurama ittihamlarla bugün həbsdə saxlayırlar, 17 aydır və elementar müdafiə prosesləri, hüquqi pozulur. Yəni, təxirə salındı, bundan sonra demək gələn həftənin cümə günü saat 14:00-da növbəti məhkəmə prosesi başlayacaq. Ülviyyə Alovlu, hansı ki, o da iş üzrə zərər çəkmiş şəxs qismində tanınır. Bəxtiyar Hacıyevin barəsində təhqiramiz aşağılayıcı fikirlər söylədi. Nə deyə bilərəm, bu prosesin adı siyasidir və Bəxtiyar Hacıyev də əslində siyasi bir girovdur, belə düşünürəm. Və haqlı olaraq hesab eləyir ki, onun üzərində bu 17 aydır ki, məhkəmə prosesi iqtidai sintaq uzanır. Bu qədər. Hər halda məhkəmə təxirə salındı və burada əsas vacib olan odur ki, Bəxtiyar Hacıyev bildirdi ki, onun bütün vəsadətlərin, yazılı vəsadətlərin məhkəməyə gələndə əlindən alırlar. Məhkəmə konvoyun komandiri ilə belə deyək, aydınlaşdırmağa çalışdı, amma məlum oldu ki, konvoyu almayıb, təcrizxanada alınıb, bir sərbəst təcrizxanada alınıb əlindən. İndi o məsələ aydınlaşmalıdır və təxirə salınmanın da səbəbi zərər çəkmişlərdən birinin keçən dəfə danışdırılan Orxan Abdullayevin gəlməməsi oldu, indi gələn dəfə gəlməlidir. Amma qaldı o məhkəmədəki insidentlərə çox təəssüf ki, bu məhkəmədə çox baş verir. Yəni, zərər çəkmiş, onun vəkili özlərin, bizə elə gəlir ki, hər adım mənim kəxsi fikrimdir, özlərin məhkəməyə uyğun olmayan şəkildə aparırlar, atmacalar atırlar. Aydın məsələdir ki, Bəxtiyar da artıq 31 ayda bu əziyyəti çəkir, ona görə də onun da əsəbləri gərgindir. Onlar təxribata çəkib hansısa bir xoşagəlməz hadisə yaratmaq istəyirlər. Yəni, Bəxtiyar nəsə desin, təzədən ondan istifadə eləsinlər. Çox təəssüf ki, Bəxtiyar da əsəbi vəziyyətdədir və özünü saxlaya bilmir, onlara cavab verir və çox təəssüf edərdir ki, əgər bunun nəticəsi Bəxtiyarın zərərinə olsun. Bu haqda artıq biz demişik, hakim Əli Məmmədov özünü bu prosesdə hakim kimi yox, ən yaxşı halda ittihamçı, ən pis halda isə zərər çəkmişlərin nümayəndəsi kimi aparır. Buna görə də başqa bir hərəkət gözləmək də olmazdı. Yəni, yerli-yersiz Bəxtiyar Hacıyevin vəkillərinə, özünə xəbərdarlıq edir, amma zalda olan hadisələrə qətiyyən reaksiya vermir, hansılar ki, açıq-aydın təxribatdır. Yəni, bunu bilmək üçün nə hüquqşünas olmaq lazımdır, nə də monitorin vermək lazımdır. Hər bir vətəndaş görür ki, orada nələr baş verir. Əli Məmmədovun bugünkü bu prosesdəki hakimliyi kimi, hətta bundan əvvəlki proseslərdə də mən müşahidə eləməmişdim. Hətta Əvəz Zeynalının prosesində, obri proseslərdə özünü açıq aydın zərər çəkmişlərinin tərəfdarı.